Şey onu da bir yapma. defa kere seher hengeli azan. Seher hengeli bilse ne olur? Nice olur. Ben de bilmiyorum. Ama gene anısını ya. Dostlar, seher yemeğinden biz de sizle anlaştık elbette. Dünenki esas mesele bizim dikkatimizdeydi. Nihayet ki açıldı. Açıldı. Restoranlar, kafeler açıldı. Görek müşteriler hansı fikirdediler, restoratörler ne düşünürler, dünenki günün ababası. Bizim çok axın var idi bazı restoranlara. Darıxanlar hansı təsiratlar içindedir? Yaxınlarımızla, doğmalarımızla yaxşı vaxt keçirmək, söhbətləşmək, eyni zamanda yorğun iş günündən sonra dincəlmək üçün restoranlar əvəzsiz məkanlardır. Bir neçə gün əvvəl belə bir fürsətimiz yox idi. Ancaq Nazirlər Kabineti yanında operativ qərargahın xüsusi qərarı ilə fevral ayının 1-dən etibarən restoranlarda, kafelərdə və çay evlərində yerində xidmət bərpa olunub. Restoranların açılmağına çox sevindik, çünki çoxdan da evdəyik və demək olar ki, hava almaqdan başqa yəni heç yerə çıxmırıq. Yaxşı ki, düzgün qərar idi məncə, biraz da dostlarımızı görmək üçün fürsət oldu. Çox sevindik, nəhayət ki, depresiyadan çıxır yavaş-yavaş insanlar. Çoxdan gözləyirdik bu günlərimizi, o gün olsun ki, tam qurtarsın bu bəla. Heç olmasa günlərimizi keçirdik. Çox gözəl və müsbət bir şeydir, amma yenə də insanlar özlərini qorumalıdırlar. Karantin qaydalarının yumşaldılması müştərilərdən daha çox sahibkarları sevindirir. Axı, 2 aya yaxındır qapalı olan bu məkanlar yenidən canlanıb. Deyirlər, həyat öz axarına qayıdır. Yoluxma sayının artmaması üçün isə bütün qaydalara əməl edilir. Sol məsafələri 2 metr, spirtlərimiz hamısı var. Müştərilərlə ara məsafəsidir, spirtdir, əlcəkdir, maskadır, hamısı yerli yerində. Bu qədər. Karantin dövründə onlayn xidmət göstərirdiniz də yəqin ki. Onlayn xidmət yaxşıdır, yoxsa belə yerində? Belə təbii ki, onlayn biraz afçantlara çətinlik yaradır. Belə də. Təbii ki, indiki halımız yaxşıdır. Xidmətlərdə hər hansı dəyişiklik yoxdur? Yox, hələ ki yoxdur dəyişikliklərimiz. Yəni, necə var, elə qaydada qalır. Qaydalara necə əməl edirsiniz? Təbii, təbii. Yəni, ara məsafəsi, maska, yəni spirtlə, yəni dezinfeksiya, yəni hamısı, təbii bu şeylər hamısı rəayət olunur. Fevral ayının 1-dən etibarən ictimai yaşam müəssisələrində yerində xidmət bərpa olunsa da, şəhərdə hələ də qapısı müştərilərin üzərinə bağlı olan obyektlər var. Bir ilə yaxındır qısa fasilələrlə davam edən sərt karantin rejimi bəzi xırda obyektlərin fəaliyyətini dayandırmasına səbəb oldu. Mövcud qərar isə artıq bir çox yaşı obyektlərini bağlanma təhlükəsindən xilas edəcək. Bilurə Mikayəlı, Emin Əhmədzadə, Tili Səhər.